Çinin kosmos stansiyasının ilk modulunu orbita çıxaran Çanzengen 5B ağır raketinin gövdəsi nəzarətdən çıxıb və onun hara düşəcəyi bəlli deyil. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu 4 may çərşənbə axşamı günü müsahibəsində Cambridge-dəki Harvard Smithsonian Astrofizika Mərkəzindən astrofizik Jonathan McDowell bildirib. Britaniyalı alim deyib ki, 20 ton ağırlığında olan raketin mərkəzi hissəsi yer ətrafında fırlanır və yaxın günlərdə hara düşəcəyi dəqiq bilinmir. Ona görə raketin böyük hissəsi idarə olunmur və xüsusi bir uçuş trayektoriyasına sahib deyil. Çox güman ki, raketin dağıntıları hələ də dənizə və ya əhali olmayan yerə düşəcək. Ancaq insanların gür olduğu yerə də düşmə riski az deyil. Ən pis vəziyyətdə dağıntıları 100 kilometrlərlə əraziyə səpələnəcək kiçik təyyarə qəzası kimi olacaq deyə McDowell qeyd edib. You